İstanbulda İslam Əməkdaşlıq Təşkilatının zirvə toplantısı keçirilib. Ev sahibi qismində tribunaya yaxınlaşan Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan İslam ölkələrini bürüyən problemlər haqqında danışıb. Onu daha çox qəzəbləndirən məsələlərdən biri isə Fransa Prezidenti Emmanuel Macronun tez-tez İslam terroru ifadəsini işlətməsi olub. Daha ətraflı qarşıdakı materialda. Fransa Prezidenti Emmanuel Macron hələ də İslam terroru ifadəsini işlədir. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan İslam Əməkdaşlıq Təşkilatının İstanbulda keçirilən zirvə toplantısında belə bir açıqlama ilə çıxış edib. O qeyd edib ki, Macrona bu ifadəsinə görə dəfələrlə etirazını bildirib. Lakin Fransa Prezidenti dediklərini hər toplantıda təkrarlayır. Son NATO zirvəsində yenə aynı ifadələri kullanıyor. Nə oldu şimdi? Paris'də sarı yelekliler çıktı. Hadi çöz bakalım. Durdur bakalım. Niye durduramıyorsun? Niye onları barış havzası içerisinde yola koyamıyorsun? Alma mazlumun ahını, çıkar aheste aheste. Bunu böyle bilesin. Türkiyə Prezidenti dünyada baş verən münaqişələrə də toxunub. Onların böyük bir qisminin müsəlman ölkələrində yaşanmasını diqqət çəkib. Əfqanistan, İraq, İran, Suriya və digər müsəlman ölkələrini nümunə gətirən Erdoğan, Qərbin əsas hədəfinin İslam dünyasını parçalamaq və onları asanlıqla idarə etmək olduğunu bildirib. İsrail-Fələstin münaqişəsinə gəlincə Erdoğan hesab edir ki, Türkiyə Fələstinlilərin müdafiəsi məsələsində təkdir. Ərəb ölkələri isə Fələstinə deyil, İsrailə dəstək verir. Büyük bir üzüntü ilə belirtmək istərim ki, kimi Ərəb dövlətləri tərəfindən adeta təşviq ediliyor. Türkiye olarak Kudüs ve Filistin'deki zulüm konusunda dile getirdiğimiz itirazlarda çoğu defa yalnız kaldığımızı hissediyoruz. Esasen son yıllarda maruz bırakıldığımız terör saldırılarının ve ekonomik sabotajların gerisindeki sebeplerden birinin bu ilkeli duruşumuz olduğunun farkındayız. Türkiyə Prezidenti terrorçu təşkilatlarla o cümlədən IŞİD-lə mübarizə məsələsinə də toxunub və ölkəsinin bu sahədə böyük uğurlar qazandığını bildirib. IŞİD-in Əfqanistanda da yuva saldığını deyən Erdoğan terrorçularla mübarizədə Əfqanistana yardım edəcəyini bildirib. Türkiyə lider əlavə edib ki, regional əməkdaşlıq və həmrəylik Cənubi Asiya ölkələrinin, eləcə də qonşu regionların üzləşdiyi problemlərin həlli üçün son dərəcə vacibdir. Aygün Tapdıqqızı, Bəxtiyar Fətullayev, ATV Xəbər.